Rusiya ordusunun şimal donanması Barents ve Norveç denizlerinde sualtı qayıqların silahlarını sınamaq için xüsusi təlimlere başlayıb. Yenyavaz.com.ai istinadla haber verir ki, bu barədə şimal donanması məlumat verib. Bildirilib ki, hər iki dənizdə həyata keçirilən təlimdə 4-cü nəsil sualtı qayıqlar da iştirak edir. Sualtı qayıqların silahlarının sınandığı təlim dənizin 500 metrdən dərin bölgələrində keçirilir. Verilən məlumata görə təlimin bir neçə gün davam edəcəyi planlanır.